Salamlar, hamınız xoş gördük. Bu gün burada toplanma səbəbimiz təbii ki hər hansı bir e, reklam kampaniyası deyil. E, sadəcə olaraq adımı soyadımı yazmağa bir plaqet tapmadım, ona görə elanı yerləşdirdim mənə. E, bu gün biz əsasən sizinlə birlikdə bir məsələni aydınlaşdırmaq üçün burdayıq. Son e, dövrlərdə yəni məsəl üçün bu son 1 ay və 2 ay ərzində demələr ki, bütün evlərdə müzakirə olunan bir məsələ var. Distant öyrənmə yoxsa üz-üzə öyrənmə? Yəni bu məsələ demək olar ki, hər ailədə müzakirə olunur və bunun ə, sualın cavabı olduqca mürəkkəbdir və çox amilləri təsir eləyir buna. Və mən də istədim ki, bu gün bu məsələni biz burada müzakirə eləyək sizinlə birlikdə. Təbii ki, rəy bölməsi ixtiyarınızdadır, yəni siz də burada öz fikirlərinizi bildirə bilərsiniz. Lakin mən bura bir qədər peşəkar yanaşma ilə gəldim. Yəni bu videonu hazırlamazdan əvvəl oturub özüm üçün müəyyən bir plan da hazırladım ki, bu video ərzində mən nələrə toxunum, hansı mövzulara toxunum ki, biz ə, distant və üz-üzə dərslərin effektivliyini müqayisə edə bilərik. Ola bilsin ki, bu barədə bir çox video izləmisiniz indiyə qədər YouTube-da, amma inanın ki, mənim hazırladığım bu video tam fərqlidir. Çünki artıq 4 ilə yaxındı ki, 4 ili bu il tamamlayırıq. Belə daha dəqiq deyim. Eee onlayn formada tədris aparıram. Yəni pandemiya dövrü başlamazdan əvvəl belə onlayn tədris prosesi məndə davam elmişdi. Yəni var idi. Sadəcə pandemiya prosesi bunu bir növ sürətləndirdi və məcburiyyət gətirdi və bu təbii ki, pandemiya prosesi təkcə məni yox, hər kəsi bu sistemin içinə qatdı. Amma sonra pandemiya gəldi və bir çoxlarımız sistemdən çıxdıq. Amma bu sistemin əhəmiyyətini və bu sistemin ə, çevikliyini, belə deyək, daha rahat olmasını görən ə, bəzi şagirdlərimiz hələ də belə deyək də bu sistemdən əl çəkə bilmirlər. Lakin problem orasındadır ki, onların valideynləri və təbii ki, klassik düşüncəli valideynlərdə biz bunu daha çox görürük. Onlar isə öyrənmənin distant formasını o qədər də ciddi qəbul etmirlər və bu konflikt müəllimlərin də ikiə ayrılması ilə daha da gərginləşir. Müəllimlər niyə ikiə ayrılır? Gəlin bunu da qeyd eləyək. Məsəl burasındadır ki, distant dərs keçə bilmək hər müəllimin bacara biləcəyi, yəni hər müəllimin üstündən, öhdəsindən gələ biləcəyi dəyi bir məsələ deyil. Burada müəllimin təkcə nə qədər bilikli, nə qədər savadlı, nə qədər ə, belə deyək də ünsiyyətçi olması məsələni həll eləmir. Əgər həmin müəllimimiz İKT avadanlıqlarından yüksək səviyyədə istifadə etmirsə və ya edə bilmirsə, bu artıq məsələni ağırlaşdıran başqa bir faktora çevrilir. Yəni siz nə qədər peşəkar olursunuz olun, əgər sizin ə, resurslarınızı topladığınız bir portfolionuz, yəni belə deyək də bir onlayn bloqunuz, veb saytınız yoxdur və ya sizin hər bir mövzu üzrə təkrar video zəfi sləriniz, yəni video dərsləriniz, slayt üzərində izahlarınız yoxdusa və ya Həmin videoların hər birindən sonra şagirdə ötürməli olduğunuz e, cari qiymətləndirmə kuizləriniz yoxdursa və ya qeydlərinizi hələ də vərəqə yazdırırsınızsa, yəni onlayn dərs qeydləriniz yoxdursa, hansı ki, şagird dərsdən sonra onlara baxır və ya şagirdin verdiyi sualları hər hansı bir forumda yığıb, toplayıb, sonradan kursun üzərində dəyişikliklər aparmırsınızsa, yəni bir növ e, geri dönüşlər, yəni feedbackləri idarə etmirsinizsə, Bu zaman aydın məsələdir ki, sizin apardığınız distant dərsin də effektivliyi aşağı düşür. Bu bizim 1-ci qrupdan olan müəllimlərdir. Yəni çox savadlı olan, lakin İKT baxımından e, zamanla ayaqlaşa bilməyən müəllimlərdir. Və təbii ki, aydın məsələdir ki, bu müəllimlər üz-üzə dərslərin tərəfdarı olacaq və valideynlərin yanında mövqe tutacaqlar. Və 2-ci qrupda isə həqiqətən də distant dərslər üçün nələrsə ediyən, yəni bu işə zəy yandıran və özünün resursları olan və resurs bazasını toplamış, hər şeyi elektronlaşdırmış, avtomatlaşdırılmış və hətta mənim kimi bəzən avtomatlaşdırılmış cavab reaksiyalarından belə istifadə ediyən, yəni ki, ikinci qrup müəllimlərimiz var. Bu müəllimlərimizlə şagirlərlə daha rahat anlaşırlar, amma işin sonundə yenə də ödənişi valideyn etdiyi üçün məsələ gəlir valideyn və şagird arasındakı konfliktə gedir. Çıxır ki, şagird e, distanti daha çox mənimisidir, valideyn isə düşünür ki, xeyr distant effektiv deyil və kompüter arxasında öyrənmə prosesini təşviq etmək olmaz. Və indi burada biz məsələyə gəlin kökündən yanaşaq. Yəni ki, e, tam dibinə yenəy və oradan yavaş-yavaş yuxarı doğru çıxmağa başlayaq. Mənim özümün apardığı distant dərsləri mənə gətirdiyi təcrübə onu deyir ki, məsuliyyətli şagirdlər distant dərslərdə daha rahat öyrənirlər və öyrənmə prosesi onlara daha rahat gəlir. Amma bir qədər mən məsuliyyətsizlik deməzdim, bir qədər arxayınlıq yaşayan şagirdlərimizə isə müəyyən qədər cüzi də olsa təcrid olunmalıdır və bu təcridi üz-üzə dərslərdə təmin etdiyimiz üçün O şairler için ise üzze öğrenme daha rahattı. amma təbii ki burada ə, müəllimin ə, şagirlə olan münasibəti bir şey qeyd eləyək ki üz üzədəki qədər distantda effektiv alınmır. Yəni burada nəyi qeyd etmək istəyirəm? Baxın biz ə, burada ekran arxasındayıq. Gəlin bunu açıq danışaq. Yəni burada gizlədiləsi bir şey yoxdur və bizim ə, tək ötürə biləcəyimiz informasiya səsimiz və qismən də görüntümüzdür. Yəni başqa bir ə, belə deyək də yoldan şagirdə, yəni qarşı tərəfə öyrənənə müəyyən bir nüfuz eləyə bilmirik. Və bu nüfuzu biz iki cür başa düşə bilərik. Birincisi emosional nüfuzdur ki, yəni ki dediyimiz kimi jestlər, mimikalar, kiçik toxunuşlar burada mümkün deyil. Yəni bunu biz burdan ora eləyə bilmirik. Bu mümkün olmur. İkincisi isə nəzarət amilidir. Baxın, mən az öncə məsuliyyəti qeyd elədim. Əgər şagird məsuliyyətlidirsə, o zaman Artıq ona nəzarət e, o qədər də lazım deyil. Çünki o bura nə üçün gəldiyini bilir və niyə burada olduğunu bilir və prosesi rahat şəkildə qavrayır və idarə eləyir. Amma əgər şagird e, məsuliyyətdə bir qədər geri qalırsa, bu zaman müəllimdən tələb olunur ki, onun gündəlik fəaliyyətini izləsin. Müəllim izləyir fəaliyyəti, lakin problem odur ki, şagirdin burada alternativ yollar tapması üz-üzə dərslərdə e, daha çətindir, burada distan dərslərdə daha rahatdır. Yəni bir şey qeyd eləyək ki, distan dərslərdə əsas məsələ gəlir yenə də şagirdin üzərində həll olunur. Yəni şagird öyrənmək istəyirsə Distant dərslər çox əla və mükəmməl şəkildə nəticə verir. Yox əgər şagirdi kimsə məcbur öyrənmə prosesinə cəlb eliyibsə, bu zaman özünüzü yormayın, yəni ki, distant öyrənmə sizdə alınmayacaq. Yəni bunu açıq demək lazımdır, gözəlləsi bir şey yoxdur. Mən bəzən eşidirəm bəzi müəllim yoldaşlardan ki, distantda belə təzliq edən müəllimlərimiz var. Onlar şagirdlər distansta da oxumağa məcbur edilirlər və s. Mən düşünmürəm ki, yəni bu normal bir şeydir. Baxın, yəni pandemiya deyil, bir şey deyil. Əgər şagirdin məsuliyyətlə bağlı bir problemi varsa, o zaman onu üz-üzə müəllimin yanına qoymaq daha yaxşı. Yəni ki, düzdür, ödənişi daha çox olacaq, yolda daha çox vaxt itirəcək, daha yorğun olacaq, amma ən azından müəyyənə qədər nəticə hasil olunacaq, yəni bu prosesdən. Amma əgər şagirddə öyrənmə həvəsi varsa, məsuliyyət varsa, tapşırıqları mütəmadi olaraq yerinə yetirirsə, bu zaman artıq distant dərslərin avantajlarından istifadə edə bilər. Distant dərslərə marağın niyə az olduğunu arada planlamada baxıram. Nəzərdən keçirdik. İndi distant dərslərdə şagird və müəllim fəaliyyətinə bir daha qayıdıb toxunmaq istəyirəm. Çünki bu da bir ciddi məsələdir, müzakirə olunmalıdır. Biz e, çox zaman müəllim olaraq, yəni mən də 4 il əvvəl ilk olaraq bucür başlamışdım. Distant dərslərdə dərs izahına daha çox yer verirdik. Lakin sonra gördüm ki, mənim e, danışdığım Mənim bilimi təkrarlamaqdan başqa bir şey yaramır. Yəni bu bilik, bu informasiya gedib şagirdə çatmır. Və ö, həm özümüz daha çox yoruluruq, həm distant dərsin vaxtından daha çox sərf eləyirik. E, yəni bu sərf eləməli. Ona görə də belə qərarə gəldim ki, məsələni dəyişdirim. Yəni hər hansı bir kursu elan edəndə birinci bu kursun e, bütün videorolikləri elan olunsun. Yəni ki, bu təkcə şagird e, öyrənməsi üçün deyil, həm də müəllimlərimiz üçün lazımlı bir şeydi. Məsəl üçün kimya dərsi keçirəmsə 150 dənə video dərsim var. Hər mövzunu əhatə eləyir. Python dərsi keçirəmsə e, hardasız bir 80-ə yaxın videom var. O da ordadır. Məsəl üçün Excel təlimi keçirəmsə Excel təlimində də video rolliklərim var. Onlar da ordadılar və hər bir təhsil paketimin məndə artıq videorolikləri var. Və bu videorolikləri şagird izləməlidir, burdan qeydlər götürməlidir və sonra şagirdin təbii ki, sualları çıxır. Şagird bu suallarını bir dəftərin bir qırağına və ya hər hansı bir yerə qeyd etməlidir və biz tədris prosesinə gəldiyimiz zaman şagird də sualları Müdaddim suallar bölməsindən, baxın, burada bizim müdaddim suallar bölməmiz var. Bu bölmədən daxil eləyir və suallar düşür bura. Burada fikir verirsinizmi? 114 ıı, sual verilib və axırıncı sual nə vaxt verilib? 16 avqust, yəni dünən verilib. Yəni aktiv şəkildə davam edən bir prosesdir. İndi düşünə bilərsiniz ki, şagird sualı ıı, zəngdə, yəni video zəngdə versə olmaz mı? Xeyr. Çünki az öncə də mən qeyd elədim ki, bu sualların mənim üçün çox böyük əhəmiyyəti var. Yəni ən azından distan dərsin gələcəyini görən bütün müəllimlər uşlar üçün şagirdin sualları böyük yönəmə sahibdir. Məsəl üçün ən azından düşünəndə ki, Cəmilə bu sualı niyə verir? Məsəl üçün anhidrid nədir və ya sərbəst metallar nədir sualını niyə verir? Bunu mən müəllim olaraq düşünməliyəm ki, mənim hazırladığım videorolikin içində boşluq var. Yəni orada artıq şagirdə o informasiyanı ya ala bilmir ya da dərk eləyə bilmir ki, bunu artıq bir sual formasında mənə geri ötürür. Və mən artıq həmin video dərs üzərində təkminləşdirmə aparanda Cəmilənin, məsəl üçün Səmanın, Emilin yazdığı suallar üzərindən gedərək təkminləşdirmələrimi aparıram və bu çox önəmli bir şeydir. Və bunu da qeyd elədik və biz nədən danışırdıq? Şagird və müəllim fəaliyyətindən. Burada bir şey də qeyd eləmək lazımdır ki, daha çox şagird yönümlü olmalıdı distant dərslər. Yəni ki Məsəl üçün siz yəqin ki, mənim ə, distant dərslərimizin videolarını izləmisiniz. Həmin videolarda mən çalışıram ki, özüm tapşırığı həll eləməyim. Çox maraqlı bir yanaşmadır. Yəni düşünə bilərsiniz ki, xeyr, müəllim tapşırığı həll etsə yaxşıdır. Əslində elə deyil. Müəllim tapşırığı həll etməsə yaxşıdır. Düşünə bilərsiniz ki, niyə? Birincisi, şagird tapşırığı həll edəndə passivləşmir. Yəni təsəvvür edin ki, bir saat ərzində biz 20 tapşırıq həll etməliyiksə və bu 20 tapşırığın hamısını mən həll edirəmsə, bu zaman şagirdlər hamısı yorulurlar və artıq dərslə passivləşmə yaşanır. Amma xeyr, mən bu 20 tapşırığı 10 nəfər arasında adamı 2 tapşırıq olaraq, məsələn, ideal forma deyirəm, bölürəmsə və şagirdlər özləri bunu izah eləyirlərsə, bu zaman artıq həm dərslə passivlikdir. Yəni hər kəs fəallaşır. Həm şagirdlərin bir-biri ilə ünsiyyəti, yəni ki, dialoqu daha çox canlanır və şagirdlər bir-birlərini tanıyırlar, yəni qrup atmosferi yaranır və bundan daha vacibi isə şagirdin özünü ifadə imkanları genişlənir. Bu çox ciddi məsələdir. Yəni çox zaman distant dərsləri buna görə qınayırlar ki, şagird özünə qapalı olur. Mənim isə ən özünə qapalı şagirdlərim belə bir həftədən sonra artıq ünsiyyət prosesində aktiv iştirak edirlər. Çünki artıq şagirdlər orada bir nöqtə birbirləri ilə yarış atmosferasına girirlər və orada artıq proses sizin düşündüyünüzdən daha fərqli şəkildə cəryan eləyir. Və bütün bunlar yetirmi, yetmir. Mən həmişə bir misalla bunu tamamlayıram. Deyirəm ki, təsəvvür eləyin ki, gedirsiniz trennajora və idman zalına əslə formalaşdırmaq lazımdır, müəyyən bir güc yığmaq lazımdır. Siz dostunuza xahiş edirsiniz ki, sən məşq elə, qoy mənim əzəllərimə güc gəlsin. Yəni bu mümkün olan bir şeydir. Ona görə də çalışmaq lazımdır ki, problemi şagird özü həll edəsin. Məsəl üçün yenə də əgər dərslərimi izləmisinizsə, orada maraqlı bir nüansa fikir verərsiz ki, tapşırıq gələn kimi Əgər o tapşırıq şagird üçün həqiqətən çox çətindisə, yəni məsəl üçün istəsə də onu yaza bilməyəciksə, onu birbaşa izah edirəm. Burada bir problem yoxdur. Amma əgər şagird məsələnin həll yolunda və ya tapşırığın gediş atında. Neyisə anlamayıbsa və buna görə tapşırıq qalıbsa, bu zaman nədən istifadə edirik? Bu zaman suallar veririk. Yəni böyük problemə gedən yolda kiçik-kiçik suallarla balaca-balaca qapıları açırıq. Yəni məsəl üçün bu belə olsaydı nə olardı? Bu nə demək istəyir? Bu tapşırıq bizdən əslində nə istəyir? Yəni bu cür kiçik suallarla indi bunu burada demək biraz çətindir. Mən çalışıram ki problemi şagird həll edəsin. Çünki bir şey yadımıza saxlayaq ki, mənim həll elədiyim tapşırıq şagirdin deyil. Şagirdin olan tapşırıq onun həll elədiyidir. Yəni onun üzərində saatlarla vaxt itirdiyi tapşırıq onundur. Amma əgər bir tapşırığı mən həll eləyirəmsə, inanın ki bu şagirdin deyil. Ona görə də bir şeyi anlamaq lazımdır ki, distant dərslər YouTube-da yayımlanan dərs videolarından çox fərqli bir şeydir. Burada müəllimin, yəni həqiqətən də distant dərs keçmək üçün çalışan müəllimin yükü bir üz-üzə dərsdə dərs keçən müəllimlə bəzi məsələlərdə Daha qırdığı üçün bəzi məsələlərdə daha rahatdır. Baxın, rə tərəfindən gəlin danışaq. İlk öncə, məsələn, düşünə bilərsiniz ki, müəllim dərs izah eləmir, video roliklərə şagird baxır gəlir, kuizlər elektrondu yoxlamağa vaxt getmir. Bunlar məsələn asan tərəflər, amma öyrənmə prosesinə şagirdi cəlb etmək üçün müəllim prosesin içində olur və düşünür. Məsəl üçün bu tapşırığı biri var ki, müəllim götürə həll edəyə, biri də var ki, müəllim bu tapşırığın həllinin necə addımlara bölünəcəyini və bu tapşırıqda nəticəyə çatmaq üçün hansı gedişatın izləniləcəyini şarjirdə çatdıraq. Və bu artıq daha çətin bir şeydir və bu e, həqiqətən də müəllimləri sözün əsl mənasında yoran bir prosesdir. Və ilə buna görədir ki, bir çox müəllimlərimiz düşünürlər ki, distant dərslərimiz üzdə dərslərimizə heç vaxt gəlib çata bilməz, amma təbii ki, mən bu fikrə tamamilə qarşıyam. Yeterincə resursunuz, yeterincə təcrübəniz varsa, distant dərslər də üzdə dərslərdən heç də geri qalmır və bəzi məsələlərdə onlardan daha üstündlər. Və növbəti planımda yazmışdıq ki, distant öyrənmə hər kəs üçündürmü? Bunu az öncə qısa şəkildə qeyd elədim. Məsuliyyətli şagirdlər üçün distant öyrənmə daha çox fayda verir. Yəni şagirdinizin, övladınızın belə deyək, məsuliyyətli olduğunu düşünürsüzsə, onu distant öyrənməyə cəlb edə bilim və nəticə alacaqsınız. Yox, əgər məsuliyyətsizlik görürsüzsə, yəni kimsə onu mütləq şəkildə idarə etməlidirsə, bu zaman artıq üz-üzə dərslər daha yaxşıdır. Məsəl üçün mənim də iş təcrübəmdən olub ki, əziz şagirdlərim dərslərə qoşulublar və bir ayın sonunda mən görmüşəm ki, yəni istədiyimiz kimi deyil. Yəni bir balaca məsuliyyətdə problem var. Yəni baxın, bu məsuliyyətdə problem olduğunu başa düşüb düşməməklə çox qarışdırırlar və mən bunu Karışdırmamaq üçün çox effektiv bir metoddan istifadə eləmək istəyirəm. Baxın, əgər bir məsələ mənim video rolliklərimdə izah olunubsa və orada aydın şəkildə izah olunubsa, o sual gəlib burada sual-cavab bölməsində yazdırsa, deməli şagird ya o videonu izləməyib, ya da videoya biz belə deyirik də kino kimi baxıb. Kino kimi baxmaq problemdir. Çünki bu bir video dərslidir, bu bir resursdur və şagirddən tələb olunur ki, bu resursu analiz eləsin və bunun nəticəsində özünə bir kan spek götürsün. Və ondan sonra əgər nəsə aydın delsə gətirib burda sual verməsinə yazsın. Və buna görə də biz bu məsələni aydınlaşdırırıq ki, görək şagird doğrudanmı məsələni, yəni verdiyi sualı başa düşməyib, yoxsa şagird sadəcə olaraq belə deyək də sual vermək xətirinəmi sual verir və bunu da dərsin gedişatında anlamaq lazımdır. Məmnunsa aydındı, yəni məsuliyyətli şagirdləri distant dərslərə dəvət eləyirik. Məsuliyyətdə biraz geri qalan şagirdlər isə başqa çarı yoxdur, onlar üzüyə getməlidilər və bunu mən öz təcrübəmdən də görmüşəm və əgər hansısa bir şagirddə mən bunu istəyirəmsə, valideynlə danışıram və deyirəm ki, sizin övladınız üçün üzdə dərslər daha yaxşıdır. Yəni distant dərslər bir o qədər effektiv olmayacaq. Və son başlığımız distant dərslərin üstünlükləri. Bunu bir çox yerlərdə yəqin ki görmüsüz, eşitmisiniz və mən bu distant dərslərin üstünlüklərini istəyərdim ki, bu veb sayt üzərində göstərim. Bilirsiniz ki, burada şagirdlər daha yaxşı bilir. Mənim bir veb saytım var və bu veb sayta sırf öyrənənlər girir. Yəni ki, kimlər ki mən onlara dərs keçmişəm, onlara resurs paylaşmışam. Hal-hazırda minussuz 62 nəfər, bəli, doğrudan da belədir. 1260 nəfər istifadə edib bu resurslardan. Bura daxil olur ilk öncə elanlar falan var. Öncəki təlimdə iştirak etmiş müdəbbimlərin təlimlər haqqında fikirlərini oxuyur, sonra lazım olsa müraciət edir və s. yəni bu bizim üçün önəmli deyil. Mən bura gəlmək istəyirəm. Baxın, burada bizim məqalələr bölməmiz var. Yəni bəzi elmi məqalələr var ki, şagirdlər özləri yazıb göndərirlər və ya mən yazıb yerləşdirirəm, onlar burada oxuyurlar, tanış olurlar. Sonra müdəvvim sualları az öncə baxdığımız bölmədə içində çoxlu müdəvvim sualları var. Təlim və kurslar bölməsi maraqlıdır. Çünki bu bölmənin alt bölmələri mənim hazırladığım müxtəlif kurslardır. Məsələn, sürətli kimya kursu, sistem müəllimləri mə üçün Python, müəllimlər üçün Excel kod əsaslı blok təlimi. Şagird və ya öyrənən bura gəldiyi zaman, məsəl üçün sürətli kimya kursuna daxil olur və bu zaman kursun üç hissəyə bölündüyünü görür. Baxın, ümumi kimya hissəsi biraz aşağı düşür, qeyrizivi kimya hissəsi və biraz aşağı düşür, üzvi kimya hissəsi. Hər hissənin video dərsləri var, ardıcıl düzülüblər və burada qarşılarında hamsının da izlə diye bir düymə var. İzləni vurduqları zaman video rollik açılır və onlar oradan materialı əldə edə bilirlər. Resurslar bölməsi bağlıdır bu dəqiqə. Parol qoymuşam. Parolu yazandan sonra açılır və mənim öyrənənlərimin bu parolu bilir. Ordan daxil olub bütün resursları əldə edə bilirlər. İstər verdiyimiz tapşırıqları elektron formasını, istərsə də Ə, belə deyək də kitablar vəsaitlər əgər nə mümkündürsə oradan əldə eləyirlər, slaydları götürə bilirlər oradan və ə, ən əsası da, ən əsası da ordan daxil olduqları zaman Bizim bu məşqələ qeydləri ki deyirik, yəni ki mənim sinifdə yazdıklarım gedir düşür ora. Onları oradan götürüb istifadə edə bilirlər. Və nəhayət sonunda əlaqə bölməsi də, əlaqə bölməsində də birbaşa mənə məktub yazmaq üçün yer var və buna çox zaman ehtiyac olmur, çünki WhatsApp-dan yaz var. WhatsApp-dan yazırlar və bu arada 3 nəfər daha baxdı, yəni nədəsə resurslardan istifadə etdilər. Daha da artım var. Və bu şəkildə mən düşünürəm ki, bu distant və ya üz-üzə sualını aydınlaşdıra bildim və ən azından distantın niyə əhəmiyyətli olduğunu bir qədər də anlatmağa çalışdım. Bir şey mütləq şəkildə dönə-dönə vurğulamaq lazımdır ki, distant dərslər gələcəyin dərsləridir. Bu gün distant dərslərin qarşısında olan cüzi problemlər var və bunlar da zamanla həll olunur. Bu standart dərslər həm ödəniş baxımından e ayağın dərslərdən daha aşağı qiymətə təklif olunur, həm siz onlardan istifadə etmək üçün əlavə vaxt itirmirsiniz, həm insanın e, birliyə daha psixoloji durumuna görə diqqətiniz dərslə olmayanda dərsi sonradan izləyib öz boşluqlarınızı doldura bilərsiniz, həm də ki Müəllimin izahı sinifdə qalmır. O sizin nədir evdədir və istədiyiniz kimi onu sonradan manipulyasiya edə bilirsiniz. Və bütün bunları bir yerə toplayaraq mən həmişə demişəm ki, distant dərslər gələcəyin dərsləridir və e, kimlər ki zamanla ayaqlaşmaq istəyir, məncə onlar distant öyrənməyi sevənlərdir. Bu videoda bu qədər. E, növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.